2023-cü il 21 sentyabrda Qarabağın Erməni icmasının nümayəndələri Yevlax rayonuna gəldi. Görüşün səbəbləri və nəticələri. Növbəti görüş nə zaman olacaq? Gələn il Azərbaycanda orta aylıq əmək haqqı 980 manata çatacaq. Qəbələ Puşkas Akademiya oyununu Qazaxıstanlı hakim idarə edəcək. Qəbələdə nəqliyyat hadisəsi baş verib. Qəbələ avtovağzalının ürək bulandıran görüntüləri. Qəbələdə qaçqın şəhərciyində binaların dam örtüyü yenilənir. Sabaha gözlənilən hava proqnozu. 2023-cü il sentyabrın 21-də Qarabağın erməni sakinlərinin nümayəndələri Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinləri ilə təmaslar üzrə məsul şəxs Ramin Məmmədovla görüşmək üçün Yevlax rayonuna gəliblər. Onlar Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlıları və Azərbaycan Dövlət Yol Polisinin əməkdaşları müşahidə ediblər. Xatırladaq ki, Azərbaycanın keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində Qarabağ bölgəsində yerləşən Ermənistan Silahlı Qüvvələrinin birləşmələri təslim olublar. Razılaşmaya əsasən Qarabağ bölgəsində yerləşən Ermənistan Silahlı Qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqelərindən və hərbi postlardan çıxır və tam şəkildə tərki silah olunurlar. Ermənistan Silahlı Qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni Erməni silahlı dəstələri buraxılır, paralel şəkildə bütün silah sursaq və ağır texnika təhvil verilir. Qəbələ və Şimali Makedoniyanın Puşkas Akademiya komandaları arasında baş tutacaq UEFA Gənclər Liqasının birinci mərhələsinin ilk oyununun təyinatları bəlli olub. AFFA-nın rəsmi saytına istinadən xəbər verilir ki, qarşılaşma Qazaxıstandan olan hakimlər briqadasına tapşırılıb. Əsas referi Sayad Karabayevə, Timur Tursunbayev və Yevgeni Karlov yan xətt hakimi qismində yardımcı olacaqlar. Qeyd edək ki, oktyabrın 4-də Qəbələdə təşkil olunacaq qarşılaşma saat 16:00-da başlayacaq. Sentyabr Qəbələnin Heydər Əliyev prospektində yol nəqliyyat hadisəsi baş verib. Belə ki, hərəkətdə olan dövlət nömrə nişanı 36BL917 Vazirin 1015 markalı avtomobil, dövlət nömrə nişanı 77KD142 Nissan markalı avtomobillə toqquşub, hadisə zamanı xəsarət alan yoxdur. Qəbələ avtovağzalının həyətində yerləşən ayaq yolunun divarında biabırçı təsvirlər çəkilib. Belə təsvirlərin çəkilməsi əxlaqa ziddir. Təsvirlərlə yanaşı Qəbələ avtovağzalının həyətində yerləşən bu çirkablıq da avtovağzaldan istifadə edən sərnişinlərin sözsüz ki, diqqətini çəkməmiş olmaz. Hal-hazırda Qəbələ avtovağzalındayıq. Bildiyimiz kimi, Qəbələ dünyada məşhur turizm şəhərlərindən biridir. Bura istər xarici ölkələrdən, istərsə digər bölgələr və şəhərlərdən turistlər və qonaqlar gəlir. Qəbələ avtovağzalının ayaq yolunun divarında həm də bu cür nalayiq rəsimlər qeyd edilib, çəkilib. Sentyabrın 6-sı axşam saatlarında yağan güclü dolu Qəbələdə bir neçə kənddə, eləcə də Zarağan 2 adlanan qaçqın şəhərciyində binaların dam örtüyünü sıradan çıxarıb. Hazırda sıradan çıxan dam örtükləri yeniləri ilə əvəz olunur. Yaranmış problemin aradan qaldırılması istiqamətində işlər davam etdirilir.
2024-cü ildə Azərbaycanda əhalinin nominal gəlirləri 84,1 milyard manat, nominal xərcləri isə 81,4 milyard manat proqnozlaşdırılıb. Bu isə 2023-cü ilə müqayisədə müvafiq olaraq 8,3% və 8,6% çoxdur. Bu barədə Maliyyə Nazirliyi məlumat yayıb, gələn il həmçinin orta aylıq əmək haqqı 980 manat proqnozlaşdırılıb. Bu isə 2023-cü il üzrə müəyyən edilən göstəricidən 5,4% çoxdur. Bakıda və Abşeron yarımadasında sentyabrın 22-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal-şərq küləyi əsəcək. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-20 dərəcə isti, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 9-4 dərəcə isti, gündüz 12-17 dərəcə isti olacaq.